Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Zəngəzur uğrunda savaş qızışır. Üç böyük güc qarşı-qarşıya. Son təxribatların mahiyyətinə baxdıqda bir daha aydın olur ki, bir çox qüvvələr, o cümlədən Ermənistan tərəfinin özü də sülh istəmir. Kənar oyunçular bölgədə qalıcı münaqişə fonunda mümkün təsir imkanlarını saxlamaq istəyirlər. Ona görə də bu imkanı əldən buraxmaq niyyətləri yoxdur. Eyni zamanda açıq rəqabət gedir. Tərəflər bölgədə davamlı olaraq öz siyasi təsirini təmin etməyə can atır. Yeni Sabah xəbər verir ki, bunu Telegraf.com-a Azərbaycanın sabiq xarici işlər naziri politoloq Tofiq Zülfüqarov deyib. O qeyd edib ki, bütün bunlar köhnə qaydalara əsaslanır. Burada təzə bir yanaşma yoxdur. Fakt odur ki, bölgədə kimin daha güclü qalması uğrunda savaş gedir. Ona görə də tərəflər kimin daha güclü olduğunu özünün vasitəsiliyi ilə təmin etməyə çalışır. Məqsəd bölgədə siyasi imkanları saxlamaq və daha da genişləndirmək üçündür. Biz burada ənənəvi tərəf kimi Moskvanı görürük. Fransa Avropa İttifaqının qurulmasını istifadə edərək bu məsələlərdə yer alır. ABŞ isə bölgədən Rusiyanı çıxarmaq fonunda vasitəsiliyi təmin etmək niyyətindədir. Politoloq hesab edir ki, ABŞ-ın maraqları daha çox diqqəti çəkir. Çünki rəsmi Vaşinqton Qarabağ erməniləri ilə bağlı danışıqlar və sərhəd məsələsində fəal olmağa can atır. Ermənistanda olan bəzi qüvvələr isə çalışırlar ki, müharibənin nəticələrini neytrallaşdırsınlar. Bununla da öz köhnə siyasətlərini təzə şəraitdə davam etdirmək istəkləri var. Bu da açıq anneksiya siyasətidir. Bu məsələdə İran da fəaldır. Müharibədən sonra İranın fəallığı və mövqeyi əvvəla nisbətən daha qabarıq görünür. İran açıq şəkildə Ermənistan tərəfində olduğunu bəyan edir. Tofiq Zülfüqarova görə burada Azərbaycan-Türkiyə tandemi, respektiv olaraq Türk Dövlətləri İttifaqı bölgədə bir çox sahələri əhatə edərək nüfuzu və imkanları daha da artıracaq. Ona görə də hazırda bütün məsələlər Qarabağ və Zəngəzur mövzusu ətrafında cəmləşib. Laçın postuna hücumun detalları. Ermənistanın itkiləri çox idi, polkovnik. Son zamanlar Ermənistan tərəfindən törədilən bütün təxribatlar məqsədyönlü şəkildə edilir. Burada hər hansı təsadüfü hal yoxdur. Məqsəd iki tərəf arasında danışıqları pozmaq və hər hansı sənədin imzalanmamasına nail olmaqdır. Yol verilən təxribatın mahiyyəti daha çox diqqəti cəlb edir. Çünki xırda bir insidentlə prosesi pozmaq olmur. Ona görə də daha çox səs-küyə səbəb olan təxribat törədilməli idi. Yeni Sabah xəbər verir ki, bunu Telegraf.com-a hərbi ekspert polkovnik Üzeyir Cəfərov deyib. O qeyd edib ki, erməni tərəfinin Naxçıvan istiqamətində təxribatı onlar üçün effektiv olmadı. Bu səbəbdən Laçın sərhəd buraxılış postu seçildi. Çünki ermənilərin artıq bu sərhəd kəsit məntiqəsindən keçidi sərbəst şəkildə təşkil edilir. Prosesi pozmaq üçün təxribatı məhz bu ünvana salmışdılar. Sadəcə Dövlət Sərhəd Xidmətinin orada nizamnamə qaydalarına uyğun işini qurması və müəyyənləşmiş prosedurların icra edilməsi qarşı tərəfi ciddi narahat edir. Polkovnik edir ki, bu təxribatda Rus sülh məramlarının da əli var. Azərbaycan əsgərinin nişangah kimi götürülməsi təsadüfi deyil. Hərbiçimizin şəhid olması ilə daha çox səs-küy yaratmaq, danışıqları pozmaq niyyəti açıq-aşkar görünür. Azərbaycan ordusunun dərhal orada adekvat cavab tədbirləri görməsi, iki erməni snayperinin sıradan çıxarılması və Ermənistan tərəfinin itkilərini gizlətməsi də diqqətdən yayınmadı. Üzeyir Cəfərova görə sərhəd xidməti erməni postunun məhv edilməsi fonunda oradan hansısa bir canlının sağ çıxması mümkün deyil. Ona görə də erməni tərəfi bu təxribatlar fonunda itkilərini nəzərə almalıdır. Bunu sona qədər gizlətmək mümkün olmayacaq. Eyni zamanda Laçın sərhəd postundan keçən Rus sülh məramlarına məxsus avtomobillərin Azərbaycan tərəfindən yoxlanılmasından sonra belə bir təxribatın baş verməsini də sıradan bir hadisə hesab etmək olmaz. Üçüncü ölkələrdə dialoq Azərbaycan gündəliyinə daxil deyil, təslim olmaq tələbi var. Qarabağdakı separatçılar RIA Novosti'nin ABŞ Bakı ilə dialoq tələb edir, əks təqdirdə antiterror əməliyyatı keçiriləcək xəbərdarlığına dair iddiasına münasibət bildirib. Deyirlər ki, mövcud şəraitdə münaqişənin dialoq yolu ilə həlli real deyil. Global Infos xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərmanlı deyib. O bildirib ki, məlumatda iddia olunan üçüncü ölkələrdə dialoqda Azərbaycanın gündəliyinə daxil deyil. Separatçılar üçün ilk dəfə Bakıda reinteqrasiyanı müzakirə etmək təklifi verilmişdi.
Artıq nə bu təklif, nə də dialoq gündəmdə deyil. Təslim olmaq tələbi var və yalnız bu halda amnistiya haqqında müzakirə aparıla bilər. Separatçıların dialoqdan imtina etməsi isə problemi fərqli yollarla həll etmək baxımından rəsmi Bakıya sərf edir. Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu intihar etdi. Dövlət Sərhəd Xidmətinin Qazaq Əlahiddə Sərhəd Diviziyasının hərbi qulluqçusu Baş Çavuş Hacıyev Pərviz Azər oğlu odlu silahdan atəş açaraq intihar edib. Telegraf.com xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Hadisənin hərbi xidmətlə bağlı olmayan səbəbdən baş verməsi müəyyən olunub. Faktla əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir. Dövlət Sərhəd Xidmətinin rəhbərliyi vəfat edən hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə baş sağlığı verir. Biz ədalət prinsipləri əsasında və tərəflərin qanuni maraqları nəzərə alınmaqla sülh istəyən hər kəslə konstruktiv dialoq aparmağa hazırıq. Publikas xəbər verir ki, bunu Rusiya Federasiyasının prezidenti Vladimir Putin Afrika ölkələrinin nümayəndələri ilə görüşərkən deyib. Rusiya Afrika dövlətlərinin Ukraynadakı münaqişəyə balanslı yanaşmasını alqışlayır. Moskva mövcud vəziyyətlə bağlı Afrika ölkələrinin mövqeyini yüksək qiymətləndirir. Dövlət başçısı Afrika ölkələrinin Ukrayna böhranının sülh yolu ilə həlli təşəbbüsünü şərh edərkən bildirib. İyunun 17-sində Rusiya prezidenti Vladimir Putinin Sankt-Peterburqdakı Konstantinovski sarayında Afrika ölkələrindən gələn nümayəndə heyəti ilə danışıqlar apardığını bildirib. Danışıqların yekunlarından sonra Xarici İşlər Naziri Sergey Lavrov onların gedişi barədə danışacaq. Bundan əvvəl məlum olub ki, bir sıra Afrika ölkələrinin liderləri Ukraynada münaqişənin sülh yolu ilə nizamlanmasına dair Putinlə danışıqlar aparmaq üçün Sankt-Peterburqdakı Konstantinovski sarayına gəliblər. İrəvandan Bakıya sərhəd təklifi göndərildi. Ermənistan baş nazirinin müavini Miger Qriqoryan, Azərbaycan baş nazirinin müavini Şahin Mustafayev və Ermənistanla Azərbaycan arasında sərhədin demarkasiyası üzrə komissiyaların iclasının keçirilməsini təklif göndərib. Global Infoaz Axaraza istinadən xəbər verir ki, bu barədə Ermənistanın baş nazirinin müavini Qriqoryanın ofisindən məlumat verilib. Təklifin məqsədi xüsusilə Ermənistan-Azərbaycan sərhədində gərginliyə səbəb olan aktual məsələləri müzakirə etməkdir. Ermənilər yenə fortifikasiya quraşdırmağa cəhd etdi. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri mülkü geyimdə Ağdam rayonu istiqamətində yerləşən mövqelərimizin qarşısında uzunmüddətli fortifikasiya quruqlarını quraşdırmağa cəhd göstəriblər. Bu barədə Axaraza Müdafiə Nazirliyindən məlumat verilib. Bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.